географічні координати напружують дійсно морально-психологічний стан ворога, ви правильно це відмітили. Kherson vilayətində düşmən bölmələri təslim olmaq məqsədi ilə Ukrayna ordusu ilə danışıqlar aparmağa çalışır. Bu barədə məlumatı Ukrayna Cənub Dairəsinin Müdafiə Qüvvələrinin Mətbuat Mərkəzinin rəhbəri Natalya Qumilyuk verib. İşğalçılar beynəlxalq humanitar hüquq normalarına uyğun olaraq silahları yerə qoyub təslim olmaq istəyir. Buna səbəb düşmən ordusunun cəbhə xətti ilə Dnepr çayı arasında sıxılıb qalmasıdır. Danışıqları mürəkkəb vəziyyətdə olan bölmələrin komandirləri aparır. Qumilyuk bildirib ki, Rusiyalı zabitlərə təslim olmağa şərait yaradılır.